Bakıda və Abşeron yarımadasında yanvarın 21-də hava şəraitinin arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bu barədə Qlobalaz Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Bildirilib ki, gündüz yağıntılar tədricən kəsiləcək. Arabir güclənən şimal-qərb küləyi gündüz zəifləyəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 1 dərəcəyə qədər isti, gündüz 2 dərəcədən 4 dərəcəyə qədər isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 75%-dən 85%-ə qədər təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv ehtimalı var. Gündüz yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcədən 6 dərəcəyə qədər şaxta, gündüz 3 dərəcədən 6 dərəcəyə qədər isti, dağlarda gecə 10 dərəcədən 15 dərəcəyə qədər, yüksək dağlıq ərazilərdə 17 dərəcədən 22 dərəcəyə qədər şaxta, gündüz 3-dən 8 dərəcəyə qədər şaxta olacaq. Əsasən dağlıq və dağ ətəyi rayonlarda yollar buz bağlayacaq.